Başlara tas, yüzü dönmez səltənət müəllim. Çox sağ ol. Çox sağ ol. Ha, indi sözü deyə bilfət. Kim danışmaq istəyir, azaddır. Elxan da qoş sözünü deyəsin, tələsir. Mən belə çox söz deyə bilmirəm, mən çox sevirəm. Yox, laf yaxşı söz bilirsən, niyə? Mənim üçün ən gözəl gündür. Çünki mən 41 il elə belə vaxtdır. Hər kəsən öz sözünü desin burada. Bu ürəyi dolu, boş getməsin. Tək. Yəni, məsələn, biz el olmuşuq ki, oğlanlı qızdı, heç indi birinin gözünü qaçmıyırdı, gözün işə baxabildi. Yəni, bu gün də o davam edir. Ona görə mən hamınıza minnətdaram ki, düğünlər burada iştirak edirsiniz, Əbifət müəllimin təşkilatçının hesabına. Bəli, Əbifət müəllim. Mən çox sevinirəm ki, mən vaxtları biraz uzaqdan gəlmişəm də, gələ bilmişəm, çoxuna da sevinirəm. Sağ ol. Onu gələməmişəm, yoxdur, mənim üçün çox xoşdur. Heç bir qram da yorulmamışam. Arz edirəm növbəti görüşümüzdə başqa yoldaşlarla da görüşək. Dünya ölümdə sümlü dünyada. Heç vaxt təsəvvür eləməzdim ki, ağırlarsız keçirdərik. Amin, amin. Allah rəhmət eləsin. Bizlərin çox görüşmüşük, çox bir yerdə olmuşuq. Yarın onu arzulamdan. Arzulayıram ki, biz növbəti olmuşu görüşlərimizdə də başqalarını da. Məsələn, mənim üçün maraqlıdır. Amma yeri üstə heç kim, heç kimə nasıracaq yoxdur. Amma mən məsələn, onun üçün deyirəm ki, Ağaqçıya verədən də kəşf görəyəcək. Məsələn deyirəm, Floran da görəyəcək. Yəni, onların hamısına görəşir. Bir Zakirlə əlaqamız elə yoxdur. Mənim orası bir Zakir yaxşı gördü. Mən hansısa 3 il bundan qabaq onlara bir dəfə də getmişəm. Mənim yoldaşım Ağstafadandır. Ona görə oralara gəlib edirəm. Oraya gedəndə də onların evini bilirdim, tələb vaxtda getmişdim, elə axtalıqların döndüyü onun qarandadır. Nəsə bir dəfə getdim, qaynənəm rəhmət etmişdi, 40 idi. Deməli, bir gün qabaq getsəydim, Zakirin oğlu da 40-ına çatarammış. Deməli, Calan oğlu rəhmət etdi. Zakirin? Hə, elə bir məsələ. Allah rəhmət eləsin. Qazaqda, Qazaqda. Qaynənəmin 40-ı günü axşam tələb getdim, oraya sən demə, Dünəni 10-40-ymış. Nəsə oturdum, biraz baş sağlıq edim, pis vəziyyətdə idi. Sonra bir dəfə getdim, parar iş vurmuşdu Zakirin özünü. Hiç məni tanıyamadı. Şah tanışdıq verdim. Məsələn, məni... Neydi, tanımırdı, biri de. Ha, dedi, paralı zəni vurmuşdu. İnsult keçdim şeylərdə. Elədi. Hə, gördüm. Sonra bir dəfə də getdim, heç özünü görənmədim. Yoldaşını gördüm. Dedi ki, Şəhərə çıxdı, yaxşı böyülə aparatlar, uşaqlar deyirəm. Yəni deyirəm ki, son 2-3 ildir Zakirlə əlaqəmiz yoxdur. Kəş o da, indi mən onu axtaracaq, görüm, əfərdir. Yaxşı orası, desək gedirəm, tova gedib onu oradan götür, gətirərəm mən bura. Zakir sadə uşaqdır, sadə olur. Məsələn, oğlanlardan bir ondan əlaqəmiz yoxdur da. Qızlarda da gelin, oradan dönüyorum bütün dünyada. Gülünü də axtarmaq lazımdır, Sənubəri də, Xalidəni də, Validəni də. Axtar. Bunları harcayasam, yediyasam. Sağ ol, Elxan, çox sağ ol. Sağ ol.